أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Semud qövmünə də qardaşları Salih'i göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Rəbbinizdən sizə açıq aydın dəlillər gəldi. Allahın qayadan çıxartdığı bu dişi dəvəsi sizin üçün bir möcüzədir. Onu buraxın, Allahın torpağında otdasın. Ona bir pislik etməyin. Yoxsa sizi ağrılı-acılı bir əzab yaxalayar. Xatırlayın ki, o, sizi Ad qövmündən sonra xələflər etdi və yeryüzündə yerləşdirdi. Siz də onun düzənliklərində qəsirlər tikir, dağlarda evlər yonursunuz. Allahın nemətlərini yada salın, yeryüzündə fəsad yayaraq pis işlər görməyin. Onlar dişi dəvənin diz vətərini kəstilər və beləliklə də Rəbbinin əmrindən çıxıb, ey Salih, əgər sən göndərilən elçilərdənsənsə, bizə vəd etdiyin əzabı gətir, dedilər. Onları dəhşətli bir sarsıntı yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Məyər onlara özlərindən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, İbrahim qövmünün, Mədyən əhalisinin və alt-üst edilmiş kəndin xəbərləri gəlib çatmayıbdırmı? Elçiləri onlara açıq aydın dəlillər gətirmişdilər. Allah onlara zülm etmədi, lakin onlar özləri özlərinə zülm edirdilər. Bu qövmünə də qardaşları Salih'i göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. O sizi torpaqdan yaratdı və sizi orada sakin etdi. Elə isə ondan bağışlanma diliyin. Sonra da ona tövbə edin. Şübhəsiz ki, Rəbbim yaxındır. Çağırışa cavab verəndir. Ey qövmüm, Allahın qayadan çıxartdığı bu dişi dəvəsi sizin üçün bir möcüzədir. Buraxın onu Allahın torpağında otlasın. Ona bir pislik etməyin, yoxsa sizi yaxın bir əzab yaxalayar. Əmrimiz gəldikdə Salihi və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə əzabdan və o günün rüsvayçılığından qurtardıq. Həqiqətən, Rəbbin qüvvətlidir, qüdrətlidir. Zülm edənləri isə qorxunc bir səs yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Sanki orada heç yaşamamışdılar. Səmud qövmü məhv olduğu kimi, Mədiyən qövmü də məhv olsun. Sizdən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, onlardan sonrakıların xəbərləri sizə gəlib çatmadımı? Bu haqda Allahdan başqa heç kəs heç nə bilmir. Elçiləri onlara açıq aydın dəlillər gətirdilər. Onlar isə əllərini ağızlarının üstünə qoyub dedilər, biz sizinlə göndərilənlərə inanmırıq və bizləri dəvət etdiyiniz tövhid barəsində şübhə doğuran şək içindəyik. Hicr əhli də elçiləri yalançı saydı. Onlar təhlükəsizlikdə qalmaq üçün dağlarda evlər yonurdular. Bizim möcüzələr göndərməkdən vaz keçməyimizə səbəb ancaq əvvəlkilərin onları yalan hesab etmələri idi. Səmud tayfasına açıq aydın möcüzə kimi bir dişi dəvə verdik, lakin onlar ona zülm etdilər. Biz möcüzələri yalnız qorxutmaq üçün göndəririk.
Əgər səni yalançı saysalar, bil ki, səndən əvvəl Nuhun xalqı da, Ad və Səmud tayfaları da elçiləri yalançı saymışdı. Biz Adı, Səmudu, Rəs əhlini və onların arasında olan bir çox nəsilləri də məhv etdik. Səmud tayfası da elçiləri yalançı saydı. Dağlardan məharətlə evlər yonub düzəldəcəksiniz? Salih dedi, möcüzə bu dişi dəvədir. Onun da sizin də müəyyən edilmiş vaxtlarda su içmək haqqınız vardır. Bir gün o su içməli, bir gün də siz içməlisiniz. Onlar dəvənin diz vətərini kəsdilər, sonra da peşman oldular. Əzab onları yaxaladı. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Biz Səmud tayfasına, Allaha ibadət edin deyə qardaşları Salehi elçi göndərdik. Onlar isə bir-biri ilə mübarizə aparan iki firqəyə bölündülər. O dedi, ey cəmatım, nə üçün yaxşılıqdan qabaq pisliyə tələsirsiniz? Nə üçün Allahdan bağışlanmağınızı diləmirsiniz? Ola bilsin ki, sizə rəhm olunan. Onlar dedilər, biz sənin və səninlə birlikdə olanların ucbatından uğursuzluğa uğradıq. Salih dedi, sizin uğursuzluğunuz Allah yanındadır. Siz sınağa çəkilən bir qövmsünüz. Şəhərdə 9 adam var idi ki, bunlar yer üzündə fitnə fəsad törədir, yaxşı işlər görmürdülər. Onlar dedilər, bir-birinizin yanında Allaha and için ki, gecə ona və ailəsinə baskın edib öldürəcək, sonra da onun yaxın qohumuna deyəcəyik ki, biz onun ailəsinin öldürüldüyünü görməmişik və biz həqiqətən düzünü deyirik. Onlar hilə qurdular. Biz də hilə qurduq. Lakin onlar bunu hiss etmədilər. Bax, gör onların hilələrinin aqibəti necə oldu. Biz onları bütün tayfaları ilə birlikdə yerlə yeksan etdik. Haqsızlıqları üzündən viran qalmış evləri də budur. Həqiqətən bunda bilən adamlar üçün ibrət vardır. Adı da, Səmudu da məhv etdik. Bu, onların məskənlərindən sizə bəllidir. Şeytan onlara etdikləri əməlləri gözəl göstərib, onları haqq yoldan çıxartdı. Halbuki onlar gözü açıq adamlar idilər. Həmçinin Səmud, Lut qövmü və Əykə əhli də, onlar əlbir dəstələr idi. Nuhun qövmünə, Ad və Səmud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Əgər üz döndərsələr, de ki, mən sizi də Ad və Səmudu saran ildırıma bənzər bir ildırımın sarsıda biləcəyindən xəbərdar edirəm. Edilməz. Səmud xalqına gəldikdə isə, biz onlara doğru yol göstərdik. Onlar isə körlüğü doğru yoldan üstün tutdular və onları qazandıqları günahlar üzündən alçaldıcı əzab ildırımı yaxaladı. Onlardan əvvəl Nuh qövmü, Rəs əhli, Səmud tayfası elçiləri yalançı saydı. Səmud qövmünün hekayətində də ibrət vardır. O zaman onlara müəyyən vaxta dək dolanıb keçinin deyilmişdi. Səmudu da məhv edib onlardan heç kəsi sağ buraxmadı. Səmud qövmü də xəbərdarlıqları yalan saydı. Onlar dedilər, özümüzdən olan bir adama mı tabi olacaq?
Onda biz azğınlığa düşər və ağılsız iş görmüş olarıq. Zikr aramızdan təkcə ona mı verildi? Xeyr, o yalançıdır, lovğadır. Sabah onlar kimin yalançı və lovğa olduğunu mütləq biləcəklər. Biz onları sınağa çəkmək üçün bir dişi dəvə göndərəcəyik. Onların nə edəcəklərini gözlə və əziyyətlərinə səbr et. Onlara xəbər ver ki, bu su dəvə ilə onlar arasında bölüşdürülmüşdür. Hər biri su içməyə öz növbəsində gəlsin. Onlar öz yoldaşlarını çağırdılar. O da dəvəni tutub diz vətərini kəsdi. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Həqiqətən biz onlara bircə tükürpədici səs göndərdik və onlar malqara ağılında istifadə edilən quru saman kimi oldular. Səmud və Ad tayfaları qəlbləri qorxuya salan qiyaməti yalan saydılar. Səmud tayfası qorxunc bir səslə məhv edildi. Xeyr, küfr edənlər haqqı yalan saymaqdadılar. Dünyadakı səylərindən məmnun qalacaq. Səmud qövmü öz azğınlığı üzündən Allahın elçisini təkzib etdi. Allahın elçisi onlara dedi, Allahın bu dişi dəvəsinə toxunmayın və onun su içməsinə mane olmayın. Onlar isə Peyğəmbəri yalançı sayıb, dəvənin diz vətərini kəsdilər. Onların Rəbbi də bu günahlarına görə onların hamısını qırıb, yerlə yeksan etdi.